izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzində işğaldan azad olunan ərazilərdə əvvəllər fəaliyyət göstərmiş stansiyaların yenidən qurulmasına hazırlıq gedir. Ox24.com xəbər verir ki, bunu Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirib. Onun sözlərinə görə, Füzuli və Ağdam rayonlarının ərazilərində artıq neçə illərdir ki, Respublika Seismoloji Xidmət Mərkəzinin seismik stansiyaları fəaliyyət göstərir. Yaxın perspektivdə Kəlbəcərdə, Cəbrayılda, Şuşada, Xankəndidə və başqa rayonlarda da ən müasir seismoloji məntəqələrin və stansiyaların yaradılması, həmin bölgədə elmi tədqiqat işlərinə başlanılması nəzərdə tutulur. Qeyd etməliyəm ki, artıq Respublika Seismoloji Xidmət Mərkəzinin 2021-ci ildə yerinə yetirəcəyi iş planlarına Qarabağda çox böyük həcmdə seismoloji geofiziki layihələrin icrası ilə bağlı məsələlər salınıb. Qurban Yetirmişli xatırladıb ki, Qarabağ ərazisində dövlət əhəmiyyətli iri qurğu su anbarları, elektrik stansiyaları var. Biz yaxın gələcəkdə bu qurğuların seismik dayanıqlığını öyrənməyi də planlaşdırırıq. Həmçinin yeni tikiləcək obyektlərin ərazilərinin seismikliyinin təyinində ekoloji layihələrin icrasında yaxından iştirak edəcəyik. Erməni mediası Azərbaycan ordusunun Qafan hava limanının yaxınlığında post qurması ilə bağlı məlumat yayıb. Ox24.com Xarazay Sınaydan xəbər verir ki, ermənilər hərbiçilərimizin yüksəlikdə yerləşən həmin mövqeylərini dronla qeydə alaraq sosial şəbəkədə paylaşıblar. Sosial şəbəkənin erməni segmentində ordumuzun buradan Qafan aeroportuna asanlıqla nəzarət edə biləcəyi ilə bağlı şərhlər yazılıb. Rəsmi İrəvan Azərbaycanla dövlət sərhədinin delimitasiyası və demarkasiyasını sakit tərzdə həyata keçirir. Çünki Başnazir Nikol Paşinyan Azərbaycanla münasibətləri düzəltmək niyyətindədir və bunun üçün müəyyən qədər geri addım atır. Bu sözləri redaktor Azad Politoloq Məhəmməd Əsədullazadə Qazax istiqamətində sərhədin demarkasiyasında işğal altında kəndlərin Azərbaycana qaytarılması haqqında danışarkən deyib. O, həmin kəndlərin Azərbaycana qaytarılacağını bildirib. Nikol Paşinyan xalqın narazılığına əhəmiyyət vermir. Qazax istiqamətində sərhədin demarkasiyasında işğal altındakı kəndlərin Azərbaycana qaytarılması da mümkün olacaq. Ermənistan hakimiyyəti bu istiqamətdə provokasiyaya getməyə cəhd etmir. Nikol Paşinyan yaxşı bilir ki, Rusiya Ermənistanın Azərbaycan və Türkiyə ilə normallaşma siyasətinə qarşıdır. Amma onun əsas istəyi Azərbaycan və Türkiyə ilə əlaqələri bərpa etməkdir. Həmçinin Nikol Paşinyanın planı Ermənistanı regional layihələrə qoşmaq və Qarabağ məsələsini arxa fona keçirməkdir. Hesab edirəm ki, Ermənistanda Rusiyanın siyasi mövqeyinin zəifləməsi, regionda sülhün və təhlükəsizliyin təmin olunması deməkdir. Gələn il üçün Azərbaycanda yaşayış minimumunun məbləği açıqlanıb. Əvvəlki ilə müqayisədə artım var. Ox24.com xəbər verir ki, bu 2021-ci il dövlət büdcəsinin layihəsində əksini tapıb. Bildirilib ki, gələn il üçün yaşayış minimumu ölkə üzrə 196 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207 manat, pensiyaçılar üçün 162 manat, uşaqlar üçün 175 manat məbləğində proqnozlaşdırılır ki, bu da 2020-ci ildə müqayisədə müvafiq olaraq orta hesabla 6 manat və 3,1% çoxdur. İqtisadiyyat naziri Mikhail Cabbarov Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bacharnikov ilə görüşüb. Bu barədə Ox24.com İqtisadiyyat Nazirliyindən bildirilib. Azərbaycan və Rusiyanın dost və qonşu ölkələr, strateji tərəfdaşlar olduğunu qeyd edən nazir vurğulayıb ki, iki tərəfli münasibətlərin əsas hərəkət verici qüvvəsi Azərbaycan və Rusiya dövlət başçılarının siyasi iradəsi, qarşılıqlı yüksək etimad və dostluq münasibətləridir. Mikhail Cabbarov prezidenti İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun qələbəsini vurğulayaraq Rusiyanın münaqişə
məsələnin həlli üçün göstərdiyi səylərin yüksək qiymətləndirildiyini diqqətə çatdırıb. O, Rusiyanın əsas ticari tərəfdaşlarımızdan və qeyri-neft ixracında ilk yerdə olduğunu kənd təsərrüfatı, sənaye, nəqliyyat, tranzit, investisiya, turizm və digər sahələrdə uğurlu əməkdaşlığı, əlaqələrin inkişafı üçün böyük potensialı qeyd edib. Səfir isə ölkələrimiz arasında siyasi münasibətlərin yüksək səviyyəsini vurğulayıb. İqtisadi tərəfdaşlığın genişləndirilməsi istiqamətləri barədə fikirlərini bölüşüb. Görüşdə Azərbaycan İnvestisiya Holdingi ilə əməkdaşlıq perspektivləri həmçinin azad edilmiş ərazilərdə həyata keçiriləcək layihələrdə Rusiya şirkətlərinin iştirakına dair müzakirələr, növbəti Azərbaycan-Rusiya regionlar arası forumunun təşkili barədə fikir mübadiləsi aparılıb. Tərəflər həmçinin Rusiya kənd təsərrüfatı məhsullarının ixracında son vaxtlarda ortaya çıxan bəzi çətinliklərin aradan qaldırılması yollarını müzakirə ediblər. Sosial şəbəkələrdə səfərbəri ilə orduya gedənlərin dekabrın 21-dən hissə-hissə tərxis olunması ilə bağlı məlumat yayılıb. Məlumatda dekabrın 21-dən 27-sinə kimi könüllü orduya gedənlərin tərxis ediləcəyi qeyd olunur. Dekabrın 21-dən könüllərin ordudan tərxis edilməsi reallaşa bilərmi? Bununla bağlı son xəbər aza danışan ehtiyatlı olan polkovnik Şair Ramaldanov bildirib ki, səfərbərlik xətti ilə çağırılanların tərxis edilməsi prezidentin səlahiyyətində olan məsələdir. Cənab prezident İlham Əliyev könüllərin tərxis edilməsi ilə bağlı nə vaxt sərəncam verərsə, onda da icra ediləcək. Ümumiyyətlə, könüllülər hər an buraxıla bilər. Sərəncam olan zaman könüllərin nə vaxt və hansı formada tərxis ediləcəyi qeyd ediləcək. Çünki çağırışla bağlı sərəncam olanda bütün bu kimi məsələlər orada qeyd olunur. Daxili İşlər Nazirliyi ölkədə tətbiq edilən sərtləşdirilmiş karantin rejimində icazələrin yoxlanılmasına mülki polisləri də cəlb edib. Artıq vətəndaşlara küçədə və digər ictimai yerlərdə xidməti formada olmayan şəxslər yaxınlaşaraq onlardan icazələrin olub-olmadığını soruşur və Daxili İşlər Nazirliyi tərəfindən onlara verilən cihazda icazəni yoxlaya bilər. Həmin şəxslər mülki formada olan polis əməkdaşlarıdır. Ox24.com xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev Qafqaz infoya açıqlamasında bildirib ki, ictimai qaydanın və ictimai təhlükəsinin təmin olunmasında polis əməkdaşları xidməti və mülki geyimdə fəaliyyət göstərə bilər. Bununla bağlı hər hansı məhdudiyyət yoxdur. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə qaydalara əməl etməyən şəxsləri müəyyən etmək üçün polis əməkdaşları qanundan irəli gələn bu təcrübədən istifadə edir. İnzibati xətanı aşkar edən mülki geyimli polis əməkdaşı xidməti vəsiqəsinə təqdim etməklə inzibati xəta törədən şəxsi müvafiq polis orqanına təhvil verir. Əsasən, tibbi maskalardan istifadə etməyən, sosial məsafəni gözləməyən, aktiv koronavirus xəstələrinin profilaktikasında, epidemiya əleyhinə rejimin, sanitariya-gigiyenə karantin rejimlərinin pozulmasına zəmin yaradan şəxslər aşkarlanaraq, barələrində qanunvericiliyə uyğun tədbirlər görülür. Gəlin yeni yaranan konfiqurasiyaya baxaq. Faktik olaraq yeni status quo yaranıb. Ermənistan bu prosesdən çıxarılıb. Qısa müddətdən sonra bu ərazidə qalan Ermənistan ordusu oranı tərk edəcək. Bu aydındır və proses başlayıb. Yeni Sabahas xəbər verir ki, bunu Azpolitika infoya müsahibəsində Azərbaycanın Xarici İşlər Naziri Tofiq Zülfüqarov deyib. O bildirib ki, eyni zamanda Laçın, Kəlbəcər və Ağdamdan da erməni hərbi hissələri çıxarılıb. Ermənistan artıq bu münaqişədə xarici amilə çevrilib. Yuxarıda qeyd etdiyim kimi beynəlxalq sərhəd bərpa olunur. Ermənistan prosesdə xarici amil kimi nə istəyir danışsın. Bunun təsiri əvvəlki ilə müqayisədə 10 dəfə azalıb. Üstəlik, bu siyasi prosesdə Minsk qrupu da yoxdur. Var Azərbaycan, Türkiyə və Rusiya. Baxmayaraq ki, Türkiyə birgə bəyannaməyə imza atmayıb, amma o, rəsmi olaraq bu prosesin üzvüdür. Bu üç tərəfli prosesdə Azərbaycan bəyan edib ki, heç bir status olmayacaq. Türkiyə də elan edir ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Rusiya da dəfələrlə qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Ona görə də Putinin mətbuat konferansında işlətdiyi status ifadəsində siyasi statusdan daha çox gələcəkdə formalaşacaq vəziyyəti qeyd edir. Yəni, orada kompakt şəkildə ermənilər yaşadığından ola bilsin ki, hansısa xüsusiyyətlər olacaq. Bəlkə yolun kənarında yazılar Azərbaycan dili ilə yanaşı erməni dilində də olacaq. Bunu indiki halda bilmək olmaz. Bəlkə də heç bu da olmayacaq. Sözsüz, Azərbaycan çalışıb elə şərait yaradacaq ki, ermənilər Rusiya və Türkiyədə yaşadıqları kimi həmin bölgədə də yaşasınlar. Onlara Rusiya və Türkiyədə
ölkədə verilən imtiyaz və hüquqlar qədər hüquq verilə bilər. Artığı isə yox. Noyabrın 10-undan Rusiya sülh məramları Dağlıq Qarabağda mürəkkəb missiya icra etməyə başlayıblar. Yeni Sabah AS xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Müdafiə Nazirliyinin kollegiya iclasında çıxışı zamanı bildirib. Onun sözlərinə görə, Rusiya sülh məramlarının Dağlıq Qarabağda yerləşdirilməsi hərbi əməliyyatların dayandırılması ilə bağlı razılığa riayət olunmasının qarantı olub. Sülh məramlar humanitar vəziyyətin yaxşılaşması, qaçqınlara yardım, ərazilərin minalardan təmizlənməsi, sosial infrastrukturun bərpası, tarixi dini abidələr qorunması üçün çox şey edirlər. Həyatlarını riskə atırlar. Təəssüflər olsun ki, itkisiz olmur. Onlar həyatlarını riskə atırlar ki, bu torpaqlara dinç həyat qayıtsın.